Sizcə bu sahədə bir bir dəyişiklik, yəni ən azı beynəxalq təşkilatların gözündə bir hesabatlarında Azərbaycanın yerinin dəyişəcəyini düşünürsüz? Ümumiyyətlə əlbəttə ki, ə, Azərbaycan icması da inkişaf etməlidir. Əlbəttə ki, Azərbaycan icması da böyük növbədə mənim mən çağırışım belə idi ki, ən yaxşı ə, təhsil sistemini gücləndirməyə, çünki hər şey təhsildən gəlir. Əgər siz belə baxırsınız ki, təhsil yüksək səviyyədə olanda əlbəttə ki, insan da öz yurdunu qoruya bilər. Hə mən hesab edirsiniz ki, pozulan haqqlar hüquqların kökü təhsildə dayanır. Yox, mən belə deməmişəm. Mən belə deməmişəm. Mən demişəm ki, əlbəttə ki, bu ümiyyətlə ictimai inkişafındadır. Yəni ki, nə qədər ictimai inkişaf etsə, o qədər də ə, deməli hər tərəfli o da insan hüquqlarındadır.